kalbi vurar intizarınla. Her sübh dua ile açar gözleri giryan. Adınla beraber yazılır emri hudaya. Hem zirveydin hem gazayı getli zaliman. Ey gemli könüller dileği hüccet-i sübhan. İzninle tapır Allah'ın mehlukları sehman. Tezlikle yetiş dadeki dursun daha batil. Zulmün sonu yetmekle nicatı tapar insan. Zulmün sonu yetmekle nicatı tapar insan. Tapar insan. Tapar insan. Sübhan, izninle tapır Allah'ın mehlukları sehman. Tezlikle yetiş dağdaki dursun daha bati. Zulmün sonu yetmekle nicatın tapar insan. Zulmün sonu yetmekle nicatın tapar insan. Sendedir esir rahmeti alemlere. Sendedir bekası yerin gel etse de hüsan. Sendedir esir rahmeti alemlere Rabbi. Sendedir bekası yerin gel etse de hüsan. Gözler dikilip yollara gel verdin ya. Hakim olup alemlere küfreyle yırtır ya. Hem zirveydin hem gazayı gerdi zaliman.
İmam Ali aleyhisselam buyurur: öz peygamberimizin ehli beytine bakın, onların yolu ile gidin ve arkalarınca hareket edin. Çünkü onlar sizi hiç vakit doğru yoldan azdırmaz ve hiçbir felakete salmazlar. Bilin, Muhammed'in salavatullah ehli beyti göydeki ulduzlar kimidir. Onlardan biri yok olanda diğer bir ulduz zahir olar. Buna göre de sanki Allah'ın nimetleri sizin aranızda kamilleşip ve o arzu ettiğiniz şeyleri size verip. Ol Ali'dir aleme ümmid olan. Ol Ali'dir aleme ümmid olan. Ol Ali'dir dünyada tecrid olan. Ol Ali'dir ey hetayı bi heta, dünyevi ügbade hem cavid olan. Çıkış için mikrofona davet olunur İlahiyyatçı Dürdane Cəfərli. Əvvəla mən sizlərin hamınızı bu gözəl bayramlar ərəfəsində salamlayıram və öz növbəmdə bu bayramın təşkilatçılarına, İslam Həqiqəti qəzetinin bütün əməkdaşlarına öz minnətdarlığımı bildirirəm ki, belə bir gözəl günü təşkil eləyiblər. Və qeyd etmək istəyirəm ki, İslam tarixində adətən həmişə iki böyük əzəmətli bayramdan danışılır. Bunlar biri Ramazan bayramı, yəni fitir bayramı, digər isə qurban bayramıdır. Amma adətən diqqətlərdən kənarda qalan iki böyük bayram da vardır. Allah bu iki bayram vasitəsilə bütün insanlığa, xüsusilə də biz müsəlmanlara minnət qoyub, lütf eləyib. Bu bayramlardan biri Beysət, yəni Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləmin peyğəmbərliyə seçildiyi gün, digər biri isə vilayət günü, Qədir Xumdur. Nəyə görə bu iki bayram İslam tarixində bu qədər mühümdür? Beysətlə bütün dünyanın, bəşəriyyətin qaranlıqda, zülmətdə qərq olduğu bir zamanda Allah bəşəriyyətə Həzrəti Muhammədi göndərdi və onunla da insanlığı qiyamətə qədər zülmətdən nura çıxartdı. Digər bir bayram isə Qədir Xum bayramıdır. Allah Qədir Xum günü, Qədir Xum çölündə Həzrəti Peyğəmbərə vəh nazil edərək göndərdiyi nuru tamama çatdırdı, tamamladı. Yəni, Beysətin tamamı məhz vilayət günü vilayətlə baş tutdu. Belə ki, məhz bu hadisədən sonra Allah Qurani Kərimdə belə buyurdu: Əl-yəvmə əkməltu ləkum dinəkum. Bugün mən sizin dininizi tamamladım, kəmala yetirdim və ətməmtu aleykum ni'məti və sizə olan ni'mətimi tamamladım. Raditu İsləmə dinən və din olaraq sizin üçün İslamı bəyəndim. Amma bugün bu tarixi hadisənin əhəmiyyəti və zərurətindən danışarkən bəzən belə bir sual meydana çıxır və soruşurlar: bugün illər öncə, əsrlər öncə baş vermiş bir hadisəni danışmaq, araşdırmaq nə kimi zərurəti vardır? Onu qeyd eləmək lazımdır ki, bu tarixi baxımdan çox qədimə gedib çıxan bu hadisənin köklərini araşdırarkən bəzən soruşulur ki, bu məsələ İslam vəhdətinə zərər vurur və ixtilaf, ayrı seçkilik yaradır.
Bu qədər araşdırmağa, müzakirə olunmağa dəyərmi? Bəli. Vəhdət çox mühüm bir məsələdir və bütün müsəlmanlığın və İslamı qorumaq üçün vəhdətimizi, birliyimizi qorumalıyıq. Amma vəhdətdə ikinci bir məsələ, vəhdətdən əlavə ikinci bir məsələ də vardır. Bu da İslamın həqiqətləridir. İslamın din olaraq qorunmasıdır. Bu iki prinsip, yəni vəhdət, müsəlmanların birliyi və İslamın həqiqətləri. Bunlar heç biri bir-birinə qurban verilməməlidir. Biz bugün Qədirxum hadisəsindən danışmağımız İslam vəhdətinə zərər verə bilməz və verməməlidir də. Biz baxsaq, ən yaxşı nümunə olaraq İslam Peyğəmbərinin öz həyatına. Görərik ki, Peyğəmbərin həyat yolu, keçdiyi həyat yolu bizə bir nümunədir. Belə ki, Allahın Rəsulu yaşadığı dövrdə də, şəraitdə də eyni məsələ, eyni problem var idi. Bəni Üməyyənin etirazlarına, narazılıqlarına baxmayaraq, Həzrəti Peyğəmbər zaman-zaman Bəni Haşimin və Əli əleyhissəlamın vilayətindən danışmış və bu məsələni vurğulamışdı, dəfələrlə vurğulamışdır. Belə ki, bu məsələdə önə çəkərək İslamın həqiqətlərini insanlara çatdırmışdır. Deməli, İslamın əsas prinsipi hər zaman, hər yerdə öncəlik daşımalıdır. Vəhdət İslam dəyərlərində, İslam nəzərində çox mühümdür. Amma vəhdət bizim öz həqiqətlərimizi, məzhəblər arasında olan məsələləri əqidəmizin əsaslarını örtbastır etməyə zərurət yaratmır. Əksinə, bu məsələ elmi diskusiyalar, müzakirələr vasitəsilə daha da möhkəmlənməlidir, daha da birlik yaratmalıdır. İmamət məsələsindən danışarkən digər bir məsələdə də toxunmaq istəyirdim. Nədir imamət? İmamət əslində Həzrəti Peyğəmbərin peyğəmbərliyindən sonra bizə qoyub getdiyi mühüm bir məsələni çatdırır. Belə ki, Quran-ı Kərim Həzrəti Peyğəmbər barəsində buyurur, O, sizin üçün ən gözəl örnək və ən gözəl nümunədir. O, yaşadığı dövrdə və sonraki dövrlər üçün də nümunədir. Amma Həzrəti Peyğəmbərdən sonra elə hadisələr baş verdi ki, bu hadisələrdə Peyğəmbərin dövründə baş verməmişdir. Məsələn, elə götürsək, İmam Hüseyn əleyhissalamın dövrünə nəzər salsaq, görərik ki, İmam Hüseyn əleyhissalamın dövründə Yezid adlı biri hakimiyyətə gəlir və İslamın adından çıxış edir. Halbuki, İslam Peyğəmbərinin dövründə belə bir məsələ yox idi. Burada tarixdə misli olmayan İmam Hüseyn əleyhissalam şücaətini görürük, İmam Hüseyn əleyhissalamın qəhrəmanlığını görürük. Görürük ki, imamət bizə örnək qoymuşdur. Qiyamətə qədər gözəl bir örnək qoymuşdur. Və bu örnəkdən yapışaraq, bu örnəklərdən nümunə götürərək, onları özümüzə həyat nümunəsi seçərək onlardan bəhrələnməliyik. Əslində, imamətin həqiqəti də bu örnəklərdilər. Görərik ki, İmam Əli əleyhissalamın öz həyatında nəzər salsaq, baxırıq. Əli əleyhissalam yəhudi bir qadının ayağından xalxalını müsəlman əskərləri tərəfindən qopardıldığı xəbəri eşidir. Çox narahat olur və minbərə çıxaraq belə bir söz deyir. Bu hadisəni eşidən şəxs ölsə ona ar sayılmaz. Yəni bu bir hakimin dediyi bir sözdür. Və baxın, görün, və deyilən söz müsəlman barəsində deyil, bir yəhudi qadının barəsindədir. Görərik ki, bizim tarixdə Həzrəti Əli, İmam Hüseyn kimi və Əhl-i Beyt kimi nümunələrimiz var ki, biz bu nümunələrdən yapışaraq, biz bu nümunələrə arxalanaraq, onları özümüzə həyat örnək seçərək, həyat tərzi örnək seçərək nicat tapa bilərik.
Və daim biz çalışmalıyıq ki, öz həyatımızda onları nümunə olaraq götürək. Və bugün bayram tədbiri olduğu üçün mən məsələnin elmi cəhətlərinə toxunmaq istəmirəm. Vaxtınızı da çoxalmaq istəmirəm. Yalnız təbriklə kifayətlənmək istəyirəm və bir daha hamınızın bayramını təbrik edirəm. Sağ olun. Yoxdur mislin gerçi axtarsam da yeksər aləmi. Yoxdur mislin gerçi axtarsam da yeksər aləmi. Sənsən heyran eyliyən ancaq sərasər aləmi. Nur-ı zatındır edən bunca münəvvər aləmi. Səndən ötürü xəlq edibdir həyi davər aləmi. Həq yolunda çox müəzzəmdir məqamın. Ya Əli, ol səbəbdən vacib olmuş ehtiramın. Ya Əli. Mən bir haşiyə çıxmaq istəyirəm. Böyük Nizami buyurur ki, Pişü, pəşi, daş, səfi, kibriya, pəs, şüəra, amədu, pişi, ənbiya. Abdullah Şaiq mərhum bunu belə tərcümə edir. Ərənlər, ulu kəslər səf çəkərək düzlənir, qabaqca peyğəmbərlər, sonra şairlər gəlir. Bizim məclisimizdə oturan və indi mən şeirin oxuduğum çox hörmətli, çox şərəfli və izzətli ələmdar mahiri mikrofona dəvət edirik. Eşq olsun belə şairlərə, belə şairlər əbədidir. Bayramımız mübarək olsun, hörmətli bacıva qardaşlarımız. Mən hər nə demişəm, şehirdə deyə bilmişəm. Ancaq mağam düşüb Əl-Əleyhissalamdan bir balaca bir söhbət var, onu istəyirəm nəzərinizə çatdırım. Kitabların hansında oxumuşam bu məsələni. Bir gün Əl-Əleyhissalam bir ət dükanının, qəssab dükanının qabağından keçir. Qəssab deyir ona ki, ya Əli, təzə dəvə kesmişəm, nə yaxşı olardı ki, süftəni sən eləyəydin. Səndən eləyəydim süftəni. Əl-Əleyhissalam əlini qoyur döşünə, deyir, çox sağ ol, Allah səndən razı olsun, ancaq mənim ət almağa pulum yoxdur. Deyir, ya Əli, qəssab deyir, ya Əli, eybi yoxdur, sən nə qədər ət istəyirsən dinən verim, əmr elərsən pulunu nə qədər lazımdır, deyənib gözləyərəm. Deyir, ay qardaş, ay əmyoğlu, ay filan kes, yəni, əgər mənə əmr eləməyi bacarıramsa, sənə niyə əmr eləyirəm, elə əmr elərəm qarnıma nə qədər lazımdır, deyənər gözləyər. İndi belə bir kişinin yəni vəsfini eləmək, belə bir kişi haqqında söz demək, dünyaları heyran edən kişi haqqında söz demək, hər adamın işi deyir, indi bizim də qüvvəmiz nəyə çatır? Onu demişik, icazə verin bir şeiri. Bu şeir elə məxsusən Qədurxum günü münasibəti ilə yazılıb. Ey təb-i rəvanım, gəl! Bu sirət-i heydərdir. Ey təb-i rəvanım, gəl, bu sirət-i heydərdir. Bir şah-i müəzzəm ki, şahlar ona çakərdir. Bu nəşəli bir gündür, eşq əhli səfərbərdir. Susmaz belə bir gündə hər təb ki hünərvərdir. Bu şahə şeir yazmaq bir taət-i digərdir. Mən bir ələ Mövlanın haqqında dil açdım ki, öfsafı ələ bilmə hər təbə müyəssərdir. O zat-i mütəhhərdir. O aləmə zivərdir, sanma ona bir kimsə dünyada bərabərdir. O hər şeyə vaqifdir, o hikmətə daradır, hər sirrdən agahdır,
hər fənni də danadır. O əsli həqiqətdə hər sahədə əladır. Tərifinə hacət yox, gün kimi hüveydadır. O təxt-i imamətdə mövlalərə mövladır. Kim Kəbədə dünyaya izzətlə qədəm qoydu? Kim Fatıməyə həmsər damadı peyəmbərdir? O hüccət-i davərdir. O sahib-i mənbərdir. Sanma ona bir kimsə dünyada bərabərdir. O elmi fəzilətdə fərzanələrin şahı. Şəm-i rüxi cananda pərvanələrin şahı. O hər iki dünyada rindanələrin şahı, məstanələrin piri, meyxanələrin şahı. O şiir-i xuda heydər, mərdanələrin şahı. Diqqətlə nəzər salsan, şəksiz görəcəksən ki, meydan-ı şücaətdə bir şiir-i dilavərdir. O cəngidə bir ərdir, o rəzmidə əjdərdir. Sanma ona bir kimsə dünyada bərabərdir. Göstərdi böyük mərdlik Xeybər, dəva günü Xeybərdə. Göstərdi böyük mərdlik dəva günü Xeybərdə. Bir şövqlə ki, heç kəs durmazdı bərabərdə. Gəh xeyməsi meydanda, gahi yeri mənbərdə. Abidlərə mövladır, əskərlərə sərkərdə. İslam keşiyində ömr eylədi səngərdə. Peyğəmbərə bu yolda dağ kimi dayaq durmuş. O ləşkəri İslama sərdar sərəskərdir. O mir Qəzənfərdir, o Fatih-i Xeybərdir. Sanma ona bir kimsə dünyada bərabərdir. Göftarının ariflər yeksər hamı heyranı. Yox surətinin misli, axtarma bu dünyanı. Ruxsarına nisbətdə tutma gülü xəndanı. Bihudə əbəs gəzmə hər bağı gülüstanı. Verməz telinin ətrin, bağın gülü, reyhanı. Yekda yaradır Tanrım, yox nisbəti aləmdə. Gülzari məlahətdə bir incə gülü tərdir. O qaməti ər-ərdir, o sərv-ü sənubərdir. Sanma ona bir kimsə dünyada bərabərdir. Ağilləri lal etdi, göftarı bəlağətdə. Adillərə örnəkdir, insaf-ı ədalətdə. Hatəmləri mat eylər, izhar-ı səxavətdə. İxlas ilə can qoydu, Allaha ibadətdə. Cananına can verdi, mehrab-ı itaətdə. Allah onu İslam'a bir rahinuma vermiş. Möminlərə rəhbərdir, aşıqlərə sərvərdir. O Heydər-i Səftərdir, o Sağı-i Kövsərdir. Sanma ona bir kimsə dünyada bərabərdir. Ey bağladığı əhdin qurbanı fədakarı, Səhra-i məhəbbətdə üşşaq vəfadarı, ey əhl-i qəmin yarı, həm söhbəti qəmxarı, Məzlumların daim həmdərdi havadarı. Ey ləşkəri İslamın, ey ümməti İslamın məhşərdə xilaskarı, can qoymağa eşqündə